Gece saatlerinde idman klubunun binası dağıtılıb. Bu, paytaxtın Xətai rayonunun Cavanşir küçəsində yerləşən Lider İdman Klubu binasının dağıdılmamışdan önceki şəkilləridir. Klubun rəhbəri İlham Sərdarov iddia edir ki, klub dünən gecə saat 4 radələrində ərazidə tikinti işi aparan Olympus Park tikinti şirkətinin əməkdaşları tərəfindən dağıdılıb. Nəticədə onlara nə az, nə çox, 2 milyon manata yaxın ziyan dəyib. Gecə 4 radələrinə zəng gəldi. Bu qonşuluqda yaşayan binadan tanımadım bir nömrədən ki, bəs sizin zal sökülür, mən dedim ola bilməz. Dedi necə səsindən cəmaat heç yata bilmir. Mən də tez gəldim, gördüm ki, ekskavator işlədən işçi məni gördü, qaçdı. Burada da Olympus Park'ın 30'a yaxın demək axranası var idi. Bu yəni ki biz heç vaxt fikirləşməz ki, idmana bu qədər biz təlim tərbiyə ocağına belə dəyər verərlər. Tinojorlar bərbad vəziyyətdə, kondisionerlər, sauna otaqları gecə saat 4-də qanunsuz şəkildə xəbərdarlıq olunmadan binanın sakinlərini narahat eləyərək bax bu qeyri-qanunlu söküntünü icra edib həyata keçiriblər. İdman klubunun rəhbəri İlham Sərdarov bildirir ki, klubun ərazisində 4 nəfərin sahiblik hüququ var və onların hər birinin dövlət reyestr xidmətindən çıxarışı var. Onun sözlərinə görə ərazidə tikinti işləri aparan şirkət ona obyektin dəyərindən çox az pul təklif etdiyi üçün tikinti şirkəti nümayəndələri ilə razılaşmayıblar. Çox aşağı deyiblər. Mən elə bil ki 1 milyon yarım manat demişəm. Bunlar ancaq mənə 700-800 min söhbət deməyiblər. Məsələ ilə bağlı ərazidə tikinti işləri aparan şirkətin rəsmisi olduğu deyilən Mehdi Bədirovla telefon əlaqəsi yaratdıq. Onun sözlərinə görə bir neçə dəfə idman klubunun rəhbəri ilə razılaşmaq istəsələr də buna nail ola bilməyiblər. Mehdi Bədirov yaşayış binaları içərisində yerləşən obyektin gecə saat 4-də dağıdılmasını isə belə izah edir. Bizə aid olan hissəsi hansı ki sənədləşdirmişik, o hissə vurulanda sadəcə hamısı bir panelin üzərində olduğuna görə orada təsarrat alıb. Yəni olan bizimlə o gəlib düşmənçilik məqsədi ilə vurulmayıb ki, biz İlham müəllimdir deyək, bu bizimlə hansısa bir məqamda razılaşmır, biz bunu vururuz. Belə bir məsələ absolyut söz ola bilməz. Bəs niyə müəllim gecə saat 4-də eləyiblər bunu? Onunla bağlı bir sözünüz var mı? Hansı ki şəhərdə səs-küy, səhər, axşam, yəni biz cəmaatın narahat eləmək məqsədi ilə olub orada. Yəni, başqa bir məqsəd olmuş burada. Çəkiliş vaxtı əraziyə Xətai rayon polis idarəsinin əməkdaşları da gəldilər. Klubun rəhbəri tərəfindən baş verən hadisə ilə bağlı aidiyyatı qurumlara məlumat verilib.